Bir neçə müddət öncə Minsk şəhərinin mərkəzində Belarus kriminalitetinin xaç atası sayılan Saşa Küşner ləqəbli qanuni oğru Aleksandr Küşner döyülüb. Hadisə Belarusun bir nömrəli avtoritetinin nüfuzunu itirməsinə gətirib çıxarıb. Avtoritetin döyülməsi kriminal aləmdə yeni müharibələrin başlanmasına səbəb olacaqmı? Lenta.ru saytı yazır ki, Şaşa Küşnerin ictimaiyyət önündə bu cür alçaldılması onun oğru tituluna, cinayətkar aləmdə lider mövqeyinə, nüfuzuna ağır zərbə vura bilər. Bu ərəfədə isə Minskdəki istintaq təcridxanasından yenicə azadlığa çıxan, kriminal aləmdə Lavasoğlu ləqəbi ilə tanınan gürcü avtoritet Mindiya Qoradze özünü faktiki olaraq Belarus kriminalının kuratoru elan edib. Xatırladaq ki, vaxtilə Moskvada həbs olunan Şaşa Küşner azadlığa çıxan kimi Rusiyada qalmayaraq Türkiyəyə yollanmış, İstanbulda yaşayan kriminal avtoritet Lotu Qulya sığınaraq ona biyət etmişdi. Qanuni oğruya hücum kriminal aləm üçün çox ciddi hadisədir. Bu ilin əvvəli yaşadığı evin həyətində arvadı ilə birgə etini gəzdirən Şaşa Küşnerə hücum edilib. Bir neçə nəfər avtoritetin üstünə cumaraq onu təpikləməyə və dəmir dəyənəklərlə döyməyə başlayıblar. Məlum olub ki, avtoriteti amansızcasına döyərək ona xəsarət yetirənlərə kriminal aləmdə Schulz ləqəbi ilə tanınan oğru tituluna iddialı olan Aleksandr Schulberg başçılıq edib. Saşa Küşnerə hücum etdiklərini və onu döydüklərini sübut etmək üçün hətta bunu video lentə də alıblar. Hadisə şahidləri bildirirlər ki, həmin vaxt zərər çəkmişin üzərində bıçaq olsa da bundan istifadə etməyə macal tapmayıb. Deyilənlərə görə, güya Saşa Küşneri döyərkən arvadından polis çağırmasını tələb edib. Qanuni oğru üçün hakimiyyət nümayəndəsi hüquq-mühafizə orqanlarının əməkdaşları ilə istənilən əlaqə oğru dünyasının qanunlarının pozulması və oğru titulundan məhrum edilməsi üçün əsas hesab edilir. Ümumiyyətlə, Schulz Saşa Küşneri çoxdan hədələyirdi. Schulz'un iddiasına görə, Küşner ona və digər avtoritetlərə qarşı münasibətlərdə özbaşına qərarlar qəbul edib. Küşner Belarus cinayət aləminin liderinə necə çevrilib? Saşa Küşner 1990-cı illərdə Sergey Morozovun rəhbərlik etdiyi mütəşəkkil cinayətkar dəstənin üzvü olub. 2011-ci ildə kriminal aləmin xaç atası hesab edilən Ded Xasan tərəfindən taclandırılıb. Şaşa Küşner iki Belarus qanuni oğrusu Aleksandr Timoşenko və Dmitri Qaleyevə zidd olaraq taclandırılmışdı. Adları çəkilən şəxslərin hər ikisi Ded Xasanın gürcü oğru klanından olan apponentlərinə yaxınlaşıblar. Belarusun Daxili İşlər Nazirliyinin Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin keçmiş rəis müavini Vladimir Tifin isə Küşnerin himayəçisinə çevrilib. Bir sözlə, Belarusun cinayət aləminə Saşa Küşner tək başçılıq edib. Tac qoymadan dərhal sonra gürcü əsilli avtoritetlər buna etiraz ediblər. Amma oğru dünyasındakı bu konflikt tez bir zamanda öz həllini tapıb. Həmin ərəfədə İspaniyadan yenicə qayıdan qanuni oğru hazırda Rusiyanın cinayətkar aləminin lideri sayılan Şakir Omolodoy Küşnerin oğru səlahiyyətlərini yenidən dayandırıb. Lakin Azərbaycanlı qanuni oğru 2020-ci ilin avqustun 20-sində Türkiyədə sui-qəsdə vurulan Lotu Qulya sığınan ona biyət edən Küşner yalnız həmin mühitdə faktiki olaraq qanuni oğru kimi qala bilib. Küşnerin həyatındakı qara zolaqlar 2 il öncə başlanmışdı. Onun kriminal avtoritetlər Dodu, Nemsə, Schulz'a münasibətləri körlanmışdı. Saşa Küşner onların böyümələrindən ehtiyatlanır, özündən kənarlaşdırır, Bratvanın gözündən salmağa çalışırdı. Bunun cavabında isə Küşnerlə hesablaşmaq qərarına gələn Schulz ona sui-qəsd planı hazırlayıb. Hüquq-mühafizə orqanlarının əməkdaşları Schulz'un niyyətinin ciddiliyini anlayaraq baş verəcək böyük kriminal müharibədən ehtiyatlanıb. Çox keçməyib ki, Schulz qanunsuz silah saxlama və narkotik vasitələrin dövriyyəsində ittiham olunaraq həbsə göndərilib. Küşner Schulz'un uzun müddət həbsdə oturacağını güman edib. Lakin ölkə prezidentinin imzaladığı amnistiya qərarına əsasən Schulz'un cəzası azaldılıb və bir il sonra həbsdən buraxılıb. Qanuni oğru olmaq üçün Schulz öz hədəfinə doğru ardıcıllıqla hərəkət edib. Həbsxanada cəza çəkərkən özünü yaxşı tanıdı. Saşa Küşner onu Belarusa nəzarətçi təyin edib. Sonradan Bogdan ləqəbli kriminal avtoritet onu əvəz edib.
2019-cu ildə Küşnerin Dodu və Nimsə münaqişəsi yarandıqda Şults onların tərəfini dayanıb. Eyni zamanda Gürcü klanı Küşnerlə məsələni həll edəcəyi təqdirdə Şults oğru tutulu söz veriblər. Həmçinin Şults'un namizədliyi cinayətkar aləmdə hamını qan edib. Düzdür, onun oğru tutulu özünü Belarusun cinayətkar dünyasının xarici kuratoru elan edən 39 yaşlı Gürcü əsilli Lavasoğlu ləqəbli qanuni oğru Mindiqoradzenin mövqeyindən də asılı olacaq. Minsk türməsində ili yarım cəza çəkən Lavasoğlu həbsxanada öz prinsipiallığı ilə yaxşı yadda qalıb. O, etiraz əlaməti olaraq 2 dəfə ağzını tikib. Paralel olaraq, qanuni oğru Belarusun cinayətkar aləmində nələr baş verdiyini də yaxşı anlayıb. Ona görə də bütün fikir ayrılıqlarına son qoymaq qərarına gəlib. O, özünü ölkənin yeganə qanuni oğrusu elan edib.